Bugünkü dərsimiz nə olacaq? Bugünkü dərsimiz if-else statement olmalıdır. Yəni, tekrar qayıdacaq. Üzr istəyirəm, biraz yorğunam. Biraz yox, yəni bayağı bir çox yorğunam. Səsim biraz zəif gəlmiş ola bilər. Və yaxud da ki, biraz yorğun hiss edə bilərsiniz səsimi. Əslində, belə şeyə yol vermək istəmirəm mən qətiyyən dərs keçən zaman. Amma istəmədən də olur bəzən. Yenə Arduino götürək. If else statement keçəcəyik bu günləri. Əvvəla if nədir? If bildiyimiz bizdə Azərbaycan tərcüməsi əgər deməkdir. Yəni bir şərt verilir proqramda. Misal üçün real həyatda nümunə vermək lazım gələrsə əgər biz deyə bilərik ki əgər misal üçün imtihandan 5 alsan səni misal üçün gəzimə aparacam. Yəni valideyn uşağına belə bir şərt qoyur. Əgər imtihandan yaxşı nəticə göstərsən, nəticən misal üçün 100 üzərindən 80-dən yuxarı olsa, sənə yeni bir telefon alacam. Real həyatdan belə bir nümunə göstərməli. Həmin o elə dediyim şeyi də proqramlaşdırmada tətbiq eləmək mümkündür. Deməli, if statementin sintaksini yazaq. If yazılır, mötərizə qoyulur. Bir condition mötərizədə yazılır. Condition şərt deməkdir. Mötərizə şərt deməkdir. Və burada da kod yazılır. Əvvəlcə mən kodskopun nə olduğunu izah edeyim. Buna keçməzdən də bax. Bir var global dəyişən, bir də var lokal dəyişən. Nədir global, nədir lokal? Global dəyişən, iki dənə dəyişən yaradıram. Məsəl üçün, metod bunu buradan silək eləyək. İki dənə dəyişən yaradıram. Biri burada, biri burada, biri də burada. Üç ədəd dəyişən yaratdım. Nədir bu dəyişənlərin fərqləri sizcə? Yəni, dəyişənlərin daha çox verilən tipləri fərqlidir mi? Bəli, fərqlidir. İkisində itdi, birində bytedir. Başqa, dəyişənlərin adları fərqlidir. Bəli, fərqlidir. Başqa, nə demək olar? Bunlardan deyirəm ki, mən biri globaldır, ikisi isə lokaldır. Nədir global, nədir lokal? Global dəyişən o dəyişən deyilir ki, onu hər bir kodskopun içərisində istifadə edə bilirim. Nədir kodskop? Baxın, kodskop budur. Yəni, bu iki dənə bəzəkli mötərizə içərisində yazılan hər bir kod void setup funksiyasına aid kodlardır. Burada yazılan kodların loop-a daxilisi yoxdur. Bu, bir şərtdən belənsinədir. Yəni, burada yaratdığım dəyişənin bura daxilisi yoxdur. Eyni ilə, burada yaratılan dəyişənin də bura daxilisi yoxdur. Yəni, nə deyirəm mən? Deyirəm, burada yazılan kodun bura daxilisi yoxdur. Eyni ilə, burada yazılan kod nədir? Byte-C-dir. Deyil, byte-C. Byte-C-nin bura daxilisi yoxdur. Yəni, bunun bura bir təsiri olmur. Həmçinin, burada yaradılan kodlar, yazılan kodlar setup-a aiddir. Bu yazılan kodlar loop üçün keçərli deyildir. Baxın, burada yaratdığım dəyişən burada da qalır. Bunu mən bura çağıra bilmərəm. Misal üçün. Nümunə verim, daha detallı olsun. Int B bərabərdir. Misal üçün 4 yazıram. Mən də serial xəbərləşmə başladırım. Serial xəbərləşmə niyə lazım idi? Ən sadə, ən basic-i serial monitora nəsə yazdırmaq idi. Serial.println B. B-ni mən void setup-in içərisində təyin eləmişəm. Birinci gəlin bu hətta belə göstərin fərqini sizə. Void setup-in içərisində təyin eləmişəm. Və void setup içərisində də çağırırım. Çağırmaq nə deməkdir? Beyni burada serial print elən funksiyası içərisində çağırdım.
Bunu başka yere çağırabilirdi. Bir if sintaksisi yazardım, onun içerisinde çağırardım. Else, ya da else if veya switch case vesaire vesaire vesaire. Bir şarttan ki onların dediğim bu switch case, if else, else if else, bunlar hamısı void setup'ın içerisinde yazılsın. Baxın, neyin əməlidir? Ekrana 4 yazdırmalıdır. Açaq ekranımızı. Dördümüz buraya yazdık. Gördüğünüz gibi. Yani ne demişim sana da. Demiştim ki 4 B adında bir dəyişən yarat. İçerisine 4 verilənini ver. Ve devamında B'ni ekrana yazdır. Şimdi B'ni gəlin burada eləyək. Burada çağıraq. Aha. B'ni gəlin burada çağıraq. Misal üçün error verdi. Niye? B was not declared in this scope. Bu scope içerisinde declare elan eləmək. Beyan eləmək. Beyan olunmamıştır. Elan olunmamıştır. Yani eğer bu kod scope içerisinde bir dəyişən yazdırıramsa, bir dəyişən çağıramsa, həmin dəyişən ya global olmalıdır, ya da bu kod scope'lar daxilinde, kod scope daxilinde lokal olmalıdır. Bu kod scope için olmalıdır. Tezden qaytarıram. Bunu yazıram burada. Error vereceğim. Error vermedi. Ekrana dördü. İkinci defa yazdırdı. Veya bir defa yazdırmıştı. Şimdi bir de yazdı. Bu böyle. Yani burada mən gələn bir tane funksiya yaradıram. Stop. Burada gələn bir funksiya yaradıram. Misal için void Arduino adında bir funksiya yaradıram. Şuraya. Bu mənim funksiyamdır. Mən bu funksiyanı istədiyim yerdə istifadə edə bilərəm. Bir dəfə də nə bilim string olsun. Misal üçün string sentence bərabərdir nəyə? Hello world. Yəni hello world. İndi mən bunu gəlin burada yazdırım. Görək nə reaksiya verəcək. Serial nöqtə print. Onu da yadıma salın. Print ile print farkını size izah edeyim. Sentence. Dəyişənini ekrana yazdırmak istedim. Baxa görək. Deyəcəm. Buranı clear edeyim. Yenə başladık. A, bu işləməyəcək. Niyə işləməyəcək? Normal olaraq işləməyəcək. Çünki mən bunu əsas kodun içində çağırmalıyam. Necə çağırmalıyam? Mənə mesajlar gəlir. Özür dilerim. Bir də telefonumu səssiz alım gəlir. Bir dəqiqə. Üzülürüm sana. Geldim. Funksiyonun işleme prensibi başka durdu. Buna göre ben burada Arduino diye çağırırım. Onu da işleyeceğim. Ha, bu loop içerisinde olduğu kimi ne demişti? Loop ne inirdi? Repeatedly yazırdı. Yani dayanmadan mütəmadi olarak hemen kodu icra edirdi. Bu Arduino funksiyasında dayanmadan icra edirdi. Yine dedim ben bu yeni bir funksiya yarattım ve o funksiyanın kod skopunun dahilinde bir değişen yarattım ve hemen değişen ekran yazdırdım. Ama bu funksiyanı getirip void loop'un içerisinde yazdırdığım için ekran çıktı. Şimdi buradaki mesele nedir? Bunu buradan sileyim. Buradaki mesele nedir? Esas mesele kod skopu anlamak. Tezden gelin misal için C'ni burada yaratmışım. Ha? C beraberdir. İstediğim yerde bakın byte C yazmışım. Böyle de yazabilirim. Bir defa byte C təyin edelim. Devamında C'ye ədəd edelim. Kodda bir problem olacak mı? Tabii ki olmayacak. Error vermeyecek. Ama gəlin eyni şeyi başka bir kod skopun içerisinde eleyim.
error verəcək. Nə deyəcək? Deyəcək, was not declared in the scope. Bu scope içərisində C təyin olmamışdır. Code scope anlaşıldım. Yəni, bu gördüyümüz mötərizələr hər funksiya üçün mövcuddur. Funksiya dedim, yəni sadəcə bu setup'dan söhbət gelmir, loop'dan söhbət gelmir. Bu dediğim gibi if else ola bilər, loop'lar ola bilər, while do, while for vesaire vesaire vesaire. Bu funksiyalar üçün bu kodskoplar geçerlidir. Yəni buradaki məntiq ilə if else'daki məntiq ilə eynidir. Heç bir fərqi yoxdur. Problem var mı? Print ln end kimi idi. O idi necə böyle şey. Endl nə idi? Endl hansı dildədir? Python'da adı nədir? Void'u necə başa düşə? Void'u başa düşməyinizi tələb etmirəm sizdən. Çünki funksiya dərsdən keçməmiz. Yəni, Void'u belə bir şey deyin ki, yəni CPP, CPP'de yeni sətir keçir. Endl. Göstərəcəm onu sizə. İndi gözünü hətta onu göstərəm. İndi. Ben bunu deyim. Void'a necə bölüşmək olar? Void funksiya yaratmaq üçün bir keyword'dür. Açar sözüdür. Onu yazırıq və dəyər qaytarmayan bir funksiya yaradılır. Bəs dəyər qaytaran bir funksiya yaratmaq üçün nə eləmək lazımdır? Data type'dan istifadə etmək lazım keçən dərsimizdə. Yəni int byte char kimi data type'dan istifadə etmək lazımdır. Və həmin qaytarılan dəyər də return funksiyasını istifadə etməklə qaytarılır və qaytarılan dəyər funksiyanın tipində olmalıdır hökmən. Yəni qarışıq gəlir, başa düşürəm normaldır, amma əvvəlcə kodskop kimi terminləri başa düşməlisiniz. Bir dənə word yaradaq burada. Print ilə print fərqini izah etməyim üçün. Baxın, bu bir kursordur. Bu qara xəttə görürdü amma yanıb sönür, yanıb sönür. Bu bir kursordur. Serial print eləndəki vəziyyəti yazıram. Void loop'un içərisində slam bu dayanmadan belə gedəcək. Baxın, salam salam salam. Bu nə oldu? Bir müddət sonra artıq adam bunu oxuya bilmir. Lamsal, lamsa, nə bilim, amsal falan. Yəni belə qəribə sözlə olur. Yəni həmin alamız falan. Bunlar adamı çaşdırır normal olaraq. Bəs daha səliqəli görsənməsi üçün nə edirik? Print çap eləmək deməkdir. LN də line deməkdir. Line. Line. Bunun qısaldılmışı LN. Aydın oldu. Mən bir də səssiz alım. Kompüteri. Aha. Print LN yazanda nə baş verəcək? Salam yazıram. Baxın, salam. Düşür növbət sətrə. Kursor burada kalır. Salam yazıram. Düşürən növbət sətrə. Kursor burada kalır. İki dəfə serial printerin salam yazmışam. Hazırki də vəziyyət bu olacaq. Ən axırıncı vəziyyət bu olacaq. Baxın bir dəfə serial print salam yazıram. Bir dəfə serial print salam yazıram. Axırıncı vəziyyət budur. Sonra ikinci dəfə serial print salam yazıram. Yenə axırıncı vəziyyət bu olur. Üçüncü dəfə yazıram. Yenə axırıncı vəziyyət bu olur. Yəni, bu dayanmadan belə gedir. Kursor həmişə axırıncı simvola bitişik vəziyyətdə qalır. Amma serial print elən yazanda nə edir? Salamı yazır, düşür növbət sətrə. Salamı yazır, salamı yazır, düşür növbət sətrə. Bu bir dəfə yazanda salam bir dəfə yazdım, axırıncı vəziyyət budur. İkinci səfər salam yazıram, axırıncı vəziyyət bu olur. Üçüncü səfər salam yazıram, axırıncı vəziyyət bu olur. Yəni salamı yazır, düşür növbət sətrə. Salamı yazır, düşür növbət sətrə. Print ilə print elənin fərqidir. Aydın olmayan nəsə var? Aydın olmayan nəsə yoxdur deyə ümid edirəm. Slash n o da print elindəki kimi növbət sətrə düşür. Yəni məntiqi eynidir. Slash n print eləni əvəz edir deyə bilərik. Növbət, yəni bir mənalı olaraq. Amma slash n məncə Arduino'da istifadə olunmur. CPP'de falan istifadə oluna bilər. Belə vəziyyətdə istifadə olunur. Çox üzr istəyirəm. Mənə bir dənə zəng gəlir. İcazənizlə baxa bilərəm zəngə.
Vazbi zence çok oluşturan. Alo. Bəli. Aha. Arkadaşım, ben indi ders getirirəm işləyəm də. Ola ki, bir yarım saat 40 dakika sonra baxım. Ha, baxma olacaq o vaxta. Ha, oldu. Çok sağ ol. Sağ ol. Ha, bəli. Bu printlə printerin fərqi idi. Kodskopu da dedim ki, hər funksiyaya aid olur. Funksiya dediyim sadəcə bu setup, void setup, void loop kimi nəzərdə tutmayın. If, else kimi də, for, while, do, while kimi də nəzərdə tuta bilərsiniz. İndi gələk biz nəyə. Bunları anladıqsa. Ama global dedim. Global dedim ama global. Global da, baxın, A yazmışım, hə? A'nı mən burada çağıra bilərəm. A'ya burada dəyər verə bilərəm. İstəsəm A'ya burada dəyər verə bilərəm. Heç bir problem çıxmayacaq. O heç bir kodskopa daxil deyil, heç bir kodskopdan asılı deyil. Burada yaradılan kodskop yalnız bu sərhədlər daxilində istifadə oluna bilər. Burada yaradılan kodskop yalnız bu sərhəd, üzr istəyirəm, bu kodskop üçün yaradılan dəyişən yalnız bu sərhədlər içərisində istifadə oluna bilər. Eyni ilə burada yaradılan dəyişən də yalnız bu sərhədlər içərisində yazıla bilər, çağırıla bilər, onun üzərində əməliyyat aparıla bilər. Amma heç bir kodskopa aid olmayan, hər şeydən bağımsız şəkildə yaradılan dəyişənlər, global dəyişənlərdir. Həmin global dəyişənlər hər bir kodskopun içərisində yazıla bilir. Burada void setup, void loop da nəzərdə tutulur və həmçinin if else-in də kodskopu olsun, for'un da, while'ın da, do while'ın da kodskopları nəzərdə tutulur. Yəni həmin kodskoplar içərisində də biz dəyişəni çağıra bilərik. İndi biz keçək nəyə? If else-ə. If-in deməli sintaksisi Aha. If yazılır, bir condition qoyulur mötərizə daxilində. Həmin condition nə ola bilər? Onu birazdan qeyd edəcəyik və daha davamında kod yazılır. Kod əməliyyat ola bilər, hər hansı bir çap əməliyyat ola bilər və yaxud da ki, bir sensor üzərində əməliyyat ola bilər. Burada daha ciddi məsələlər də ola bilər, kiçik məsələlər də ola bilər. Yəni bu kod kiçikdən böyüyə dəyişə bilər. Təbii ki də. Və şərt nə kimi şərtlər qoyula bilər? Misal üçün deyirəm ki, misal üçün bir dəyişən yaradaq təzdən. Byte olsun bu dəfə misal üçün. Byte bərabərdir 17 tutalım. Deyirəm ki, əgər M 17-dən böyük olsa, nə bileyim, digital LED-ə hay ver. LED hay olsun. Yəni LED diye bir dəyişənimiz de var tabii ki de. Bu da misal üçün LED'i bağlamışım ben. Ne bileyim, üçüncü plan. Define LED 3. LED'i de bağlamışım üçüncü plan. Misal üçün. Mesela. Ve deyirəm ki, eğer M17'den büyük olsa, onda LED'e hayır. Bu kod işleyeceğim. LED'e enerji vereceğim. Cevaplar. Kodumuz budur. M17'de M17'den böyle olsa dede hayır verir. Fikriniz varsa buyurun. Hayır, işlemeyeceğim. Bəli. Çünkü 17 17'den böyle değil yoldaşlar. 17 17'den büyük değildir. Burada ben 15 yazsaydım işleyerdi. 16 yazsaydım işleyerdi. 1 yazsaydım işleyerdi. Yani 17'nin birden büyük olduğu hallarda bu kod işleyecek. Yalnız bu hissenin true olduğu vəziyyətdə işleyecek. Veyahut da ki bir tane dəyişən yaradıram. Bu ne bileyim result diye dəyişən yaradıram. Deyirəm true'dur. Buraya yazıram ki result. Buraya yazıram result. Mənə lazımdır. Bu condition true olsun. True'dur mu? Bəli true'dur. Hətta gəlin bir dənə bu dövrəni quraq.
Denerleri götürün. Denerleri register götürün. Göstereyim size bunu. Bu register'ı bağlayacağım. Bura. Buradan bir tane menfi. Esten normal bilese de geçiyor. Şöyle ama. Tez bazar olsun diye. Bakın. Start edeyim. LED'imiz yanır mı? Bəli, yanır. Söndürək. Yandıraq. Yanır. Ne demişim? Eğer if'in condition'ı, bakın condition hissesi burada. True olanda bu vəziyyət işleyecek. Ben de result'a true vermişim. Ve bura ne inmişim? True değerini yazdırmışım. İndi gəlin bunu false eləyək. False eləyək. Görə işleyecek mi? Geyir. Dediğimiz bakın. Burada təzən söndürək. Gözünüz burada olsun. Burada. LED yandı mı? Xeyr, LED yanmadı. Bir de şey göstereyim size. Müqaviməti artırıb azaltmaqla əlaqəli bir şeydir bu. Standart olarak 1K ohm gəlir. Yəni 1000 ohm gəlir. Mən buradan dəyişən ohm eləyəri seçirəm. 2 ohm yox. Misal üçün bunu 300 eləyəcəm. Burada bir dənə bura true eləyək. Aradakı fərqinizi görün, fərqini görməyinizi istəyirəm. Baxın, 300 müqavimətlə, 310 müqavimətlə LED-imiz belə yanır. Bunu mən 3000 ohm eləyirəm. Aradakı fərqi görməyinizi istəyirəm. Bu yazının üstünə çıxır bu. Deyəkən. İndi bəlkə açılır. Ha, baxın. 3000 ohm yani 3 kilo ohm ile LED belə yanır. Bunu sıfır eləsəm ne bileyim 1 ohm eləsəm misal üçün saxlayıram, təzdən çekirəm. Buradaki közərmə belənsinə bunu dəyişib ne bileyim 10 min eləsəm təbii ki buradaki rəngləri dəyişəcək. Lampanın közərməsi də dəyişəcək. Təzdən lampon çözümü daha çok daha azalmalıdır. Normalde. Burada yani bu real layihədə bu hiss eləmək mümkündür. Ola bilsin burada çok hiss olunmur. Ama real layihədə bunu hiss eləyirik biz. İnşallah vaxt olar sizə öz kitimdən de bir neçə layihəni göstərərəm. Rezistorun müqaviməti arttıqca onun qoşulmuş LED-in közərməsi də azalacaq. Müqavimət azaldıqca LED-in közərməsi artacaq. Biz qayda bəzdən əsas məsələyə true vermişəm. Condition true-dur. Sonra onda LED yanacaq. Bunu dəyişib false edirəm. Onda LED yanmayacaq. Buyurun. LED yanmadı. Yəni buradakı məqsəd buranı true eləməkdir. Bayaq dediyim şeyi yazaq. Misal üçün M böyükdür. 17 yazıram. Condition nədir? Şərtimiz səhvdir, yanlışdır. İşləməyəcək. Ama bunu gəlim sağ olsun 16 eləyim. Yandı. LED-imiz işlədi. Çünkü niyə şərtimiz doğrudur, turudur. Bu beləncinin. If, yəni işləmə şərtimiz, yolumuz beləncinin. PWM işığının artıq azalması simülasiyonu görmək olur. Bəli, görmək olur. O operatorlar bu 17 böyük, bərabərdir, böyükdür. Belə yazılmır. Operatorda gələcək inşallah. Operatorlarda gələcəyi izah edəcəm onlarda. If'in işləmə prinsipi budur. Bəs else nədir? Else qalan halları nəzərdə tutur özündə. Yəni özündə qalan halları saxlayır. Nə kimi qalan hallar? Misal üçün bura true-dur. Onda else-a baxmayacaq. Çünki yalnız true olan hallarda işləyir. Hətta gəlin onu biz özümüz simülasiya etməyinə görək. Birinci şərti yanlış verəcəm. Qalan hallar nə olacaq? Doğru olan hallar qalacaq. Birinci şərt misal üçün bu olsun. Ha? Qalan hal nədir? Doğru olma halıdır. Yəni bu şərt yanlışdırsa, onda bu şərt doğrudur deməkdir. İşlədi. Niyə işlədi? Çünki demişəm ki, əgər M 18-dən böyükdürsə, bunu yandır. Yox, əgər
Böyük deyilsə, qalan hallar ki var, M-in 18-ə bərabər olduğu hal və M-in 18-dən kiçik olduğu hal. Bu iki dənə hal qalır. O iki dənə hal üçün de əgər ödənərsə həmin hallar, onda LED-i yanır. Və həmin hallarda else bütün halları, qalan bütün halları öz tərkibində saxladığı üçün M-in həm 18-ə bərabər olduğu hal, həm də 18-dən kiçik olduğu hal doğru hal kimi sayılır. Else'in kodskopu daxilində. Bu da belə. Bir dənə də var else if. Else if nədir? Bax, baxın gördüm, else'in qabağında şərt olmur. Amma else if'in qarşısında şərt olacaq. Else if nədir? Bəs else if-i belə tərcümə eləmək olar ki, yox əgər. Yəni, əgər, yox əgər və qalan hallar. Bunu belə başa düşmək olar. İndi, bəs burada neyləsin? Yəni, məqsəd burada təbii ki, də LED-i yandırmaqdır. LED-ə bir dənə pay versin. LED yandı. Bəs else-ə görə mi yandı, else-ə görə mi yandı? Kim deyə bilər? Burada LED-in yanma məlum məsələ if-ə görə deyil. Çünki if neynir? Şərtimizi səhv edir. If-in şərti də o səhvdir. Bəs else-in şərti nədir? Doğrudur. Çünki M17 demişəm və 17-dən 18-dən kiçik olan hallar üçün LED-i yandı demişəm. Else-i də həmçinin qalan hallar üçün LED-i yandı demişəm. İndi else-ə görə midir? Else-if-ə görə midir? Hansıdır? Else-if, else-if, else-if. Bəli, else-if-ə görədir. Hətta gəlin onu yoxlayaq biz. Buradan else-i yanır mı? Yanır. Bəli, nəyə görə? Çünki əgər else-if-ə girsə, else-if-in şərti doğrudursa, növbəti sətrə keçmir. Bunu detallı şəkildə araşdıraq. Onu da təbii ki, nəticələrini görmək yolu ilə edirik. LED-i yandırmaqdan çox yazı yazdırsaq daha əlverişli olar deyə düşünürəm. Onsuz da kod, yazılan kod önəmli deyil. Kodun işləyib-işləməmək önəmlidir anlamaq üçün. Baxın, bir dənə if yazıram. M17-dir deyirəm. Əgər M17-dən böyük olsa, deyirəm ki, serial .print ln nə? If-in hətta belə nəticələr. If-in şərti doğrudur. Belə. If-in şərti doğrudur. Bunu bağlayıram dırnaqla. İki dırnaq içərisində yazılır. Serial printer içərisində yazılan cümlələr. Yox, əgər. Else if. M 18-dən kiçikdirsə, baxın, maraqlı bir vəziyyət gəlir. Onda nədir? Serial.print ln nə? Else if-in doğru, else if-in şərti doğrudur. Bu da belə. Kodskopu da bağlayıram. Else yazıram. Bir dənə də else yazaq. Deyirəm ki, else nə? Serial.print ln else'in şərti doğrudur. Bunun da kodskopunu bağlayıram. Baxın, əgər if-ə görə yanırsa, onda bu ortaya çıxmalıdır. Else-if-ə görə yanırsa bu cümlə ortaya çıxmalıdır. Else-ə görə yanırsa bu cümlə ortaya çıxmalıdır. Üçünə görə də yanırsa, yəni daha kod işləyirsə, yanma, yəni dedim başımda düşür. Üçünə görə də işləyirsə, onda üçü də yazılmalıdır ekrana. Bunu gəlin start edək. Else-in şərti doğrudur. Else-in şərti doğrudur. Else-in şərti doğrudur. Təbii ki də. Çünki 17-17-dən böyük deyil. 17-18'den de böyük değil. Qalan hallar nədir?
17-dən kiçik bərabər olduğu və 18-dən kiçik bərabər olduğu hallar üçün Elsin şəhəri doğru saymış olur. Bəs belə bir şey eləsək, 16-dan böyükdür və 15-dən böyükdür. Burada nə çıxacaq ekran? Buyurun. Cavabları gözləyək. Bizim M-imiz 17-dir və deyirəm ki, əgər 15-dən böyük olsa, yox əgər 16-dan böyük, əgər 16-dan böyük olsa, yox əgər 15-dən böyük olsa, bir də qalan hallar. Nə işləyəcək? Else if-dəki yazı işləyəcək deyir. Bir yoldakımız. Başqa. Dediyiniz əsasən 3-ü də işləməlidir. Maraqlı cavabdır. Başqa. Else if işləyəcək. Mən sizə deyirəm if işləyəcək. Görək kim düz İf'in şərti doğrudur, yoldaşlar. İndi buradakı söhbəti sizə izah edeyim. Nədir buradakı məsələ? Gəlir, baxır, görür ki, if var. If'in içərisində şərt var. Şərt true-dur mu? Bəli, true-dur. Onda bu kod skopun içərisinə mən daxil ola bilərəm. Bu kod skopdan ya Allah deyirik girir içəri. Görür nə var burada? Serial print edən. Aman Allah, nə yazık burada? If'in şərti doğrudur. Şərtim doğrudur mu? Şərtim doğrudur. Onda niyə mən bunu ekrana yazdırmayayım ki? Niyə bu funksiyanı, bu kodu icra eləmiyim ki? İcra da eləyir, sağ olsun. Sonra kod skopu bağlayır və iş bitir. Heç qırağda, nə bilim, bundan sonra else var imiş, else var imiş, heç bunlara baxmır belə. Ama bu şərti bir dənə biz səhv eləyək, görün ondan olacaq. Şərti bir dənə səhv eləyəyik. Görün ondan olacaq. İndi nə baş verəcək? Yaxşı. Bayaq dediniz ki, ödəniriz üçü de işləyəcək. Xeyr. Ardıcıllığı mən sizə deməmişim. Ardıcıllığı necə olacağını mən sizə deməmişim. Üçünün de şərti doğrudur. Ayrı-ayrılığı doğrudur. Ama üçü de bir yerə gələndə işlər dəyişir. Burada məsələ ücret debug girir. Debug. Debug nədir? Kodları sətir-bə-sətir oxumaq. O da sətir-bə-sətir oxuyur və addımlarını mən sizə deyirəm ki, debugda beləncə olacaq ki, if-ə girəcək, bayaqki vəziyyət üçün təbii ki də. If-ə girəcək, şərti yoxlayacaq, şərt doğrusu içəri girəcək, kod icra edəcək və növbəti sətirə keçməyəcək. Ardıcıllıq belədir. Else if siz 16'dan böyükdür 17'de bayağı bir için. Birinci düz olan koda bakır compiler. Else if işleyecek, else if işleyecek, else if işleyecek. Else if, else if, else if. Ben neye göre hem else if hem else demirsiniz? Neye göre hem else if hem else demirsiniz? Gəlin maraqlı sualı. Else if işləyəcək birinci else if-ə baxır compiler. Birinci else if düzdür, qalanına baxmır. Bəli. Birinci baxır görür else if düzdür mü? Düzdür. Da bundan sonra özü dağıt nə qədər istəsən bura else yaz. Ona baxmayacaq. Compile eləmişimiz. Simulasiya başlamışı bəli başlamış. Baxın. Else if-in şərti doğrudur. Else if-in şərti doğrudur. Bu da belə. İndi başqa bir situasiyaya baxaq. Bir dənə də belə yazaq, misal üçün. İndi nə olacaq? M-imiz 17-dir, yatmışam 19-dan böyük olsa, bir də 111-dən böyük olsa, bir də else yazmışam. Nə olacaq? İşləyəcək deyirsiniz, else işləyəcək deyirsiniz. Məncə də qatılıram sizə. Else işləyəcək. Niyə else işləyəcək? Hətta baxayım nəticəmizə. Else-in şərti doğrudur, else-in şərti doğrudur. Niyə işləyəcək else? Çünki baxacaq birinci if-ə. Alqoritm beləncə, ardıcıllıq beləncə. Debug edirəm sizə. Bir var avtomatik debug, bir var şifahi debug. Mən sizə burada hazırda şifahi debug-ı yerinə yetirirəm. Avtomatik debug compiler-ın ID-nin öz daxilində olan debug-dır ki, hansı ki sizə ardıcıllığı özü göstərir. Kodu necə oxuduğunu göstərir. Amma siz şifahi debug eləyəndə kodu necə oxuduğunu təxmin eləməyəcək bilirsiniz. Burada şifahi debug eləyirəm. Deyirəm ki, if-i şərtinə baxacaq. Görəcək if şərti doğrudur mu, səhvdir mi? Yanlışdır mı? Sö,
Bu ümumiyyətlə bura baxmadan keçəcək növbəti sətrə. Növbəti sətirdə görəcək nə var? Else if var. Else if-in şərtinə baxacaq. Şərt doğrudur mu? Bəli, doğrudur. Ya da bəli, səhvdir. Ya da xeyr, səhvdir. Onda neyinəcək? Səhvdirsə növbəti sətrə keçəcək. Düzdürsə bu kodu icra eləyəcək. Şərt düzdür mü? Xeyr, şərt səhvdir. Onda bu kod skopa ümumiyyətlə baxmadı. Keçdi else-ə. Else varsa deməli vəziyyətdən çıxmısan. Çünki else-in olduğu hər yerdə hər zaman else işləyəcək. Daha doğrusu şərtlərin səhv olduğu, else-dən qabaqki şərtlərin səhv olduğu bütün hallarda else işləyəcək. Bizdə də nədir? Else işlədi. Bununla əlaqəli bir sual var mı? Müəllim, birdən artıq else if yazmaq mümkün olur mu? Bəli, olur. İndi onu izah edəcəm sizə. Bununla əlaqədar bir sual var mı? Bununla əlaqədar bir sual var mı? Elsif'in niyə Elsif'in şərtini oxudu? Niyə if'in şərtini oxudu? Və yaxud da ki, niyə Elsif işlədi falan deyən varsa yenidən izah edeyim. Xeyr, yox, nə yox. Aha, baxın, indi normalda iki dənə if dalbadal yazmaq olur. İkidən artıq daha doğrusu, bir və daha artıq if dalbadal yazmaq olur. Bir və daha artıq else ardıcıl yazmaq olur. Və yaxud da ki, bir dənə else yazmaq olur. Else-dən iki dəfə, üç dəfə yazmaq olmaz. Çünki məlum məsələ else qalan bütün halları icra edir. Bütün halları özündə daşıyır. Yəni niyə iki dəfə yazasan ki, iki dəfə yazmaqla daha çox hal mı özündə saxlayacaq? Xeyr. İki dəfə if-i dalbadal yazmağı tövsiyə etmirəm. Onun əvəzinə if var. Else-if var. Ama yine de biz görmek için sadece bu defelik iki defa ifi yazacağız. Onda bunu ne inirik? Böyle bir şey yazacağız ki, bəs birinci ifle ikinci ifi biz farklandıra bilək. Koda bir tane buradan copy paste edelim. Baxın, birinci şərtə doğru vereceğim. İkinci şərtə de doğru vereceğim. Birinci şərtdə, ikinci şərtdə doğru. Burada da ikinci şeyin şərtdə. Bunlar da ümumiyyətlə yoxdur kimi baxaq. Hətta bunlar komment olaq, bu təsiri olmasın. Normalda şərt səhvdirsə bir təsiri olmayacaq. Amma yenə də bir sərhəddə mala qarşı komenti alaq. Buyurun, yoldaşlar. Nə olacaq? Nə baş verəcək? İki dənə if dalbadal yazmışam. İkisinin də şərti doğrudur. Nə baş verəcək? Hər ikisi də deyirsiz. Başqa? Deyə bilən var mı birinci fişləyəcək yalnız? Ya da yalnız ikinci fişləyəcək? Ya da nə bilim error verəcək falan? Error verər məncə. Biri deyir, hər ikisi işləyəcək, digər yoldaşımız da deyir ki, error verəcək. Tamam. Özümüz yoxlayaq, baxaq görək nə baş verir, neyir. Hər ikisi işlədi yoldaşlar. Baxın, if-i iki dəfə if dalbadal yazmaq ilə iki dəfə, bir dəfə if, bir dəfə else if yazmağın da fərqi bundan ibarətdir onsuz da. Və yaxud mən sizə göstərdim, if-in şərti doğruydu birinci, else if-in də şərti doğruydu. Nə oldu? Yalnız if işlədi. Ha? O bu dəfə iki dəfə dalbadal if yazmışıq. Elə ikisi də işləyəcək. Ona görə deyirəm ki, belə qarmaqarışıqlıq olmasın deyə biz bunun əvəzinə else if yazırıq. İndi gəlin bir də bu halı yoxlayaq. Misal üçün bunu da düz verirəm. Baxın, bunun da şərti düzdür. If-in də, else-in də şərti doğrudur. Nə baş verəcək? Kimin iki if işləyəcək deyirsiniz. Başqa. Else-if-in kodu işləyəcək deyə bilən var mı? Birinci if və ikinci if işlədiyiniz. Tamam, baxa görə nə baş verəcək. Eynən. Həm birinci if, həm ikinci if işlədi. Niyə? Çünki if nə idi? If baxır görür ki, özündən sonra else if gəlir, ona baxmır. Amma baxır görür ki, özündən sonra if gəlir, ona baxır. If-in məntiqi budur.
Gəlin bunu 2 dənə el sıxına yoxlayaq. Bir dənə f var. Şərti düzdür. 2 dənə l sıfır var. Şərti nədir? İkisinin də şərti düzdür. Buyurun. Ancaq if, ancaq if, ancaq if. Məncə də ancaq if. Baxın, if-in şərti doğrudur, ekran çıxdı. Bunu biz gördük. Elə. İndi gəlin belə nəsə bir şey edək. Bunu yanlış eləyək. Bunu da doğru eləyək. Bunu da doğru eləyək. İki dənə else if dalba dal. Doğrudur. Nə baş verəcək? What will happen? Else if birinci. Sonra deyə bilən var mı ki seçiləcək? Birinci else if. Birinci. Yalnız birinci deyir sizə, eləmi? Baxa görə, məncə də birinci olacaq. Eynən. Yalnız birinci else if işlədi. İkinci else if işləmədi. Niyə? Çünki bu şərt doğru olduğu halda artıq növbəti sətrə keçmir. Şərt doğru olsa belə. İndi belə bir şey eləyək. Bu yanlışdır. Bu doğrudur. If-in şərti doğrudur. Birinci else if yanlışdır. İkinci else if doğrudur. Nə baş verəcək? Birinci if-in şərti doğrudur. Birinci else if yanlışdır. İkinci else if doğrudur. Yalnız if deyən var. Sonra baxın. If-in şərti doğru. Else if-in şərti yanlış. Else if-in şərti doğru. If, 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 if. Həqiqətən də if, if işləyəcək. Eynən. Həqiqətən də if, if işlədi. Bunu əzbərləməyə ehtiyac yoxsa sadəcə məntiqi tutmaq lazımdır ki, yəni if-dən sonra else if gəlibsə və if-in şərti doğrudursa artıq if-ə else if-ə girməyəcək. Və yaxud da 2 dənə else if gəlibsə, bir dənə də onu eləyək. 2 dənə else if gəlib, birinci şərti doğrudur. Bunu elədi deyəsən, ha? Birinci şərti doğrudur, ikinci şərti yanlışdır. Nə baş verəcək? Bunu demişdik səhvələrməmsə. İndicə bəyək dedik. Birinci yasif işləyəcək. Baxın, birinci yasifin şərti doğrudur, ikinci yasifin şərti yanlışdır. Onda birinci yasifin şərti doğrudur. Yəni, birinci yasifin kodu işlədi. İndi bir də else üçün göstərək. Baxın, else nə vaxt işləyəcək? Bütün hallar artıq yanlış olduğu halda, artıq proqramın doğru bir şey tapmadığı halda, yəni yorulub tükəndiyi vəziyyətdə else onun dalına çıxacaq. Else-in şərti doğrudur. Ona görə if işlətdiyiniz yerdə tövsiyə olunur ki, else də işlədin. Çünki birdən if-in şərti doğru olmaz, onda nə baş verəcəyini bilməsə nə olacaq. Baxın, bir də belə bir şey. Yoxlayaq. Bunu artıq layihə üstündə göstərəcəm. Mini proyeksiyonu göstərəcəm. Baxın, əgər 19-dan böyükdürsə, onda deyəcəm, LED-i yanır. LED-ə 1 verirəm. Keçən dəfə demişdi, 1 high true eyni məna verir. LED-ə 1 verirəm. Bax, şərt doğrudur mu? Xeyr, doğrudur. Deyil. Niyə işləsin ki? Ona görə ola bilər ki, hesablamalarda səhv eləmişsiniz. Yadınızda qalıb ki, if n, misal üçün, nə bilim, 20 idi, m 10-19-dan böyükdürsə, böyükdürsə, bu kod 10-19-da işləyəcək, deyirsiniz. Amma elə rahatlığa düşmək lazım deyil. Hökməndir ki, else-də nəzərə almaq lazımdır. Bununla bağlı bir problem olan var. Mən başa düşmədim, mənə təzdən izah eləyin. Üstündən biri də keçək falan filan.
diyen var mı? Ya da əsrili hissediniz bir yer var. Belə keçsəydi daha yaxşı olardı. Belə nümunə versəniz daha gözəl olar. Bilən daha gözəl olardı. Bunu yoxdur kimi sayıram. Əgər cavab gəlmirsə. Müəllim, biz proyekt işləyəcəyik. İşləyərik, amma ona bura göstərə bilərəm sizə bu gün. Fade funksiyasını. Hətta qəşəng bir dənə iş çıxardarıq bir dənə. Bir dənə qoy operatorlarda deyim sizə. Bunu bir dənə neyini kod şey, comment alaq. Düşək aşağı. Neyini burada? Operatörler. Operatörler nedir? Operatörler. Bakın yoldaşlar. Yazıram. İzah edeceğim. Ya da vergül koymayayım. İkiden boşluk koysam ara olduğunu hissedeceğiz. Hoş gelmişsiniz. Yeni nümayəndəmiz. Baxın, operatorları deyirəm. 2, 3, 4, 5, 6, bu da 7 ədəd operatör var. Bu operatorlarla tanış olan var. Aranızda programlaşdırma ilə məşğul olanlarınız var. Rekord gedir. Bilirsiniz, nə gözəl, nə əla, nə pakizə. Baxın, bayaq biz bu iki şeydən istifadə etdik. Məlum məsələ, yəni ibtidai sinif işarəsidir. Bu böyüklük deməkdir, nədir? Hətta balığın ağzı yemə tərəf baxırsa böyükdür, balığın ağzı yemdən qaçırsa kiçikdir. Yani, bu da eyni şey, yəni böyükdür, kiçikdir, eyni mənanı verir. Bu nədir? Bu qarşılaşdırma mənasına gəlir. Əgər misal üçün Q yazıram, 8 yazıram. Bu if-in operatorlarıdır. Ha, yəni bunlar if-in, else if-in conditionlar, condition yazılan mötərizələrin içərisində istifadə olunan operatorlardır. Baxın Q-nün demir Q-nü 8-ə bərabər elə. Biz normalda neyini edeyim misal üçün? Dəyişən yaradırdıq misal üçün. Bir dənə int Q deyək. Bərabər eləyək misal üçün 9-a. Bu nə deməkdir? 9-u Q-ya mənimsət. Bu isə 8-i Q-ya mənimsət demək deyil. 8-in Q-ya bərabər olub olmadığını, üzr istəyirəm, Q-nün 8-ə bərabər olub olmadığını yoxla deməkdir. Q-nün 8-ə bərabər olub olmadığını yoxla deməkdir. Əgər bərabərdirsə, bu vəziyyət true vəziyyəti deməkdir. Yəni bir növ Q-nun 8-ə bərabər olduğu halda da demək olar bu şeyə, statementə. Q-nun 8-ə bərabər olduğu hal mənasına da gələ bilər. Amma bu nə deməkdir? Bu Q-nun 9-a bərabər olduğu hal demək deyil. Bu promoy 9-u Q-ya bərabər elə deməkdir. 9-u Q-ya mənimsət deməkdir. Bu belə. Böyükdür mənası yenə olduğu kimi, yəni 2 böyükdür, mənfi 1-dən həmişə və yaxud da ki 0 kiçikdir 7-dən. Misal üçün 6 böyük bərabərdir 5-dən. Həmçinin 6 böyük bərabərdir 6-dan. Bu da var. Misal üçün burada da 3 kiçiyi bərabərdir 3-dən və yaxud da 3 kiçiyi bərabərdir nə bilim 11-dən. Bu nədir? Bəs bu nədir? Bu ikisi nədir? Bu böyük bərabər, kiçik bərabər. Yəni bu hissələr sizə aydındır deyə düşünürəm. Baxın, buradan bu tərəfi sizə aydın deyə düşünürəm. Bəs bu nədir? Bu nədir? Bunlar programlaşdı. And və or. Eynən. Düz deyirsiniz. And və or deməkdir. And nədir? Or nədir? Bir dənə bunu nümunə göstərək.
Biz ne deyirdik? Condition həmişə condition. Həmişə doğru olmalıdır ki, true olan vəziyyətdə bu kodskopun içərisinə girər. Belə deyən, nə belə şey, random trash kod. Bu condition doğru olduğu halda demişik ki, bu kodskopun içərisinə girər və bu kod icra olunar demişik. Bəs and və or istifadə olunduğu halda condition nə vaxt doğru olacaq, nə vaxt false olacaq, nə vaxt yanlış olacaq. Baxın, bir dənə dəyişən yaradıram burada. Integer tipində bir dənə num 1 yaradıram. Bərabər eləyirəm. Məsəl üçün, mənfi 5-ə. Bir dənə də int num 2 deyirəm. Bu number-ın qısaldılmışı. Dəyişən də qoymuşam sadəcə. Bu da 5 olsun. İstifadə etsən bir dənə nümunə verir. Əgər, baxın, əgər, necə var elə də oxuyuram. Əgər num 1 böyükdür 0-dan. And və num 2 kiçikdir 10-dan. Olduğu halda nəyinə serial nöqtə print ln nar belə and and-in şərti doğru deyil, elə if-in şərti doğru deyil. If-in şərti doğrudur. Doğru. Doğru. Dur, yaza bilmədim. Bu işləyəcəyim. Num 1-ə vermişəm. Mənfi 5. Num 2-ə vermişəm. 10. Və demişəm, num 1 0-dan böyük olsa, num 2 10-dan kiçik olsa, bu proses davam eləsin. İşləməyəcək deyirsiniz. Başqa işləyəcək deyən bilən var mı? Yəni, belə baxaq da, num 1-imiz bizdə mənfi 5-dir. Və deyirəm, mənfi 5-in 0-dan böyük olduğu halda və 5-in 10-dan kiçik olduğu halda bunu yerinə yetir, demişəm. İşləməyəcək səhvdir deyirsiniz. Birinci şərtimiz yanlış, ikinci şərtimiz doğrudur. Onları çox kelimeyək, çox qabağa düşməyək. Baxın, bu işləməyəcək, yoldaşlar. Niyə işləməyəcək? Çünki əndin məntiqi nədir? Bunlar nədir bunlar? Əndin məntiqi nədir? Əndin məntiqində verilən şərtlərin hamısının doğru olmağı lazımdır. Baxın, heç nə işləmir. Burada clear elədim. Heç nə işləmir. Verilən şərtlərin hər birinin doğru olması lazımdır. Burada birdən artıq şərt verilə bilər. Bu dəfə də misal üçün, yenə bax, bir dənə yanlış şərt verirəm, bir dənə, iki dənə doğru şərt verəcəm. Bundan bir böyükdür, nə bilim, mənfi 9. Bu şərt doğrudur mu? Xeyr, səhv deyil. Bu şərt doğrudur mu? Bəli. Bu şərt doğrudur mu? Bəli. Görə indi nə olacaq? Mənə də maraqlıdır. İşləməyəcək. Niyə? Çünki, baxın, bu condition içərisində bir dənə yanlış varsa, qətiyyən işləməyəcək. Çünki nə demişdi? Yəni, absolutely true olmalıdır. Absolutely true olmalıdır bu içəri. Yəni, tamamilə true olmalıdır bu içərisində. Bir dənə yanlış varsa, iş bitmişdir. Amma bu istis, bu qaydanı pozan bir istisna var. O da nədir? Ordu. Or nədir? Və ya deməkdir. Yəni, adından da məlum olduğu kimi, yəni, mənfi 5 sıfırdan böyük olsa və 5 ondan kiçik olsa bu nələ? 2 dənə şərt qoyursam mənə. Bir condition, bir mötəzən içərisində 2 dənə şərt verirsəm. Bu şərtin ikisinin də doğru olduğu hal üçün mən bunu yerinə yetirə bilərəm. Əgər söhbət əndən gedirsə, vədən gedirsə, yəni. Yox, əgər söhbət və ya, yəni oradan gedirsə, onda işlər biraz dəyişir. Onda bir tərəf, ən az bir tərəf, ən az bir şərt doğru olsa kifayət edir. Buradakı məsələ nədir?
Birinci tərəf yanlışdı. İkinci tərəf doğrudur. End qoyanda işləməmişdi. Bir dənə də or qoyduq. Görə işləyəcəkmi? Normal olaraq işlədi. Niyə işləməsin? Çünki şərt qoymuşuq ki, or yazanda ən az bir doğru şərtimiz olmalıdır. Bir dənə də yazıram. Bu dəfə də deyirəm ki, nə bilim, nam 1 böyükdür. 5 yazıram. Bu şərt doğrudur mu? Bakın, bu şərt doğrudur mu? Xeyr. Bu şərt doğrudur mu? Bəli. Bu şərt doğrudur mu? Xeyr. Yanlış, doğru, yanlış olaraq gedir. Və kodumuz yenə də işləyir. Normal olaraq işləyir. Çünki ən az bir dənə şərt doğrudur. 3 dənə şərt qoymuşam. 3-dən ən az biri doğrudur. Buyurun, suallarınızı verin. Bir yanlış olduğuna görə səhv olacaq. Bəli. Operator var mı ardında? Bəli, onu göstərdim. Yox, bu nədir? 3 dənə bərabəri. Yox. 3 dənə bərabəri yoxdur bildiyim qədər. Type da yoxlayır. Type xeyr. Bu Python'da mı? Python'da belə çəkilir. JS-də var. Yox, xanım. JS görməmişəm. Açığı JS-i də görməmişəm. Çox proqramçı var. Bilmirəm, bəlkə də var. Yoxlayaq da yəni. Niyə də yəni? JS-də varmış. Bayaq kim idi mən onu özür istəyirəm. Jale xanım, üzülü sayın. Arduino. Bu Arduino da var mı ümumiyyətlə? Triple equal. You are using host to encoders. Wait, no. Did you try this? Bu Arduino operatoru cəhərində. Baxın da yəni bərabərdir. Bu yox, şey, if else operator. Bir dənə bunu deməmişəm. Not equal. Equal dedim, amma not equal deməmişəm. Triple yoxdur, yoldaşlar. Triple yoxdur. Baxın, bir dənə də bura deyək. Bu bərabər olduğu hal üçün yoxdur. Bu da bərabər olmadığı hal üçün yoxdur. Hətta belə. Belə. Bərabər olmadığı hal üçün yoxdur. Belə idi də. Ha? Ha, belə. Niyə daha sonra? Bərabər olmadığı hal üçün yoxdur. Yəni, bir dənə bundan onu göstərək. Bərabər, bərabər onu göstərək. Hətta bir dənə baxın. Deyirəm ki, M var idi də bizdə, baxın. M bizdə hələ də 17-dir. Baxın, bu M global dəyişən olduğu üçün mən bunu setupda istifadə edə bilərəm, loopda istifadə edə bilərəm. Hətta loopun içərisindəki if-in skopunda da istifadə edə bilərəm. Bərabərdir 17. Yəni 17-yə bərabər olduğu hal üçün bunu işlət. Baxa görür, M-in 17-yə bərabər olduğu halı varmı? Var, çünki M başlı başına bir 17-dir. Kod onu işləyəcək. Bir də deyirəm ki, 16-ya bərabər olmadı. Ya da 1-ə bərabər olmadığı hal üçün işlədi. Yenə işləməlidir. Eynən. Deyirəm ki, əgər M 1-ə bərabər deyilsə, bunu icra elə və M 1-ə bərabər deyil, bunu da icra edir. Bununla əlaqədar bir sual var mı, əziz yoldaşlar? Yanlış anlaşılan, başa düşülməyən, çətin izah elədiyim bir şey var mı? Ümumiyyətlə, xeyir yoxdur, xeyir yoxdur. Ümumiyyətlə, yəni, izahatım qəliz deyil. Yəni, çünki başa düşdüyüm kimi izah eləməyə cəhd göstərirəm və doğru başa düşdüyümü düşünürəm. İzahımla əlaqədə problem var mı? Bəlkə, nə bilim, çox yavaş danışdım, çox. Təşəkkürlər. Heç nə. Onda bununla əlaqədar bir sual yoxdursa,
Bunu da bir tane kotoskop alalım. İnirik. İndi. Ben niye dedim? Yani diyebilirsiniz. Ya da masada dersiniz. Unuttum. Eve task vermek istedim ben. Vermek istedim. Ha şey. Bir tane project. Project geldi. Project sarı gidiyor. Bunu buradan silelim. Projekti hardan baxacağım? Arduino'nun example'larından bir tane buraya göstermek istedim. Açıq bir tane buradan Arduino. Sesinden gelirim. Fade. Akır ki bu fade'e gelip çatabildik. İfi mən sizə izah etməmişdim deyə narahat idim bunu deməklə bağlı. Kodu bir dənə Option Ctrl C eləyək. Haradaydım mən? Buradaydım. Gələ bir dənə bura. Növ bir dənə başqa ardı. Başqa bir ardı. Hətta bu belə bir şey deyim. Əgər buna bassam, kodu açsam, bu Arduino işlədiyim kodlar çıxacaq. Yox, əgər bu Arduino seçsəm, koda bassam, bu Arduino işlərindən kodlar çıxacaq ki, buna da biz kodu işləməmişik. Buna da biz kodu işləməmişik. Bunu biraz qoya qıralım. Ne inirik? Fade edirik. Fade üçün bizə nə lazım? Nə LED lazımdır? Nə rezistor lazımdır? GND Direkt kodumuzu buraya kopyala yapıştır. Arduino example'larından istifadə etsəniz nə gözəl. İstifadə edə bilərsiniz hətta. LED-i də baş bağlayıb 9'a. Hardan bildim? Baxın, koda baxdım və LED-in 9-cu pinə bağlandığını gördüm. Niyə? Çünki burada funksiyanın istifadə olunub. Hətta burada yəni yazır ki, PWM pin the LED is attached. Yəni 9-cu LED PWM-pindir və ona attach olunub. Attach nədir? Bağlanmaq. Buradakı məsələni debug eləyəcəm sizə o heç. Amma onu deyim ki, yəni LED 9 yazıb. Bunu define ilə yazmaq olardı. Bəli, olardı. Constant it ilə yazmaq olardı. Bəli, olardı. Elə adi it ilə də yazmaq olardı. Bəli, olardı. İndi baxa görə nə baş verir? Aman Allah. Aman ya Rabbi. Nədir bu? A, o bir kod. A. Belə eləyək. Onda mən bunu buradan silməliyəm. Onda bir dənə belə eləyək də. Bunu kodları mən bitirmək istəmirəm. Bir dənə notu bədatım. Desktop. Bunu ad verək də. Ders. Aha. Bunu buradan bir dənə silək. Arduino. Yes. Bir programlaşdırılabilen qurğu da Arduino. Silmək istəyirsən bir dənə bəli silmək istəyirsən. Aha. Baxın. LED-ə bir dənə baxın. Nə hiss edirsiniz LED-də? LED-də nə hiss edirsiniz? Bu real layihədə daha yaxşı görsənir. Simulyasiyada biraz bulanıq fasondur. LED-də nə hiss edəcəksiniz şu an? Sönüb yanır. Bəli. Sönüb yanmaq deməkdir biz buna. Fade özü solmaq deməkdir. Solur. Get-gedə solur, artır, solur, artır. Onu bir dənə buradan şey eləyək. 220 pəstədə. İndiki közərmə ilə bayaq közərmə ilə fərqli.
İndi bu neydi? Bu nədir? Baxın, biz burada analog write funksiyasından istifadə etmişik. Buna keçməzdən qabaq, bunu izah eləməzdən qabaq. Bir dənə analog write-ı mən sizə göstərim. Neyinirəm? Bir dənə təzə səhifə açım burada. Orada tinkə qədər girəm. Analog write-ı bir dənə sizə izah edeyim. Ondan sonra gəlin kodu siz üçün debug edim. Eyni nədirsə burada da onu eləyəcəm. Baxın, analog write funksiyası PVM pinlərlə işlənilir. PVM pinlərin digər pinlərdən fərqi nədən ibarətdir deyə sual versəniz əgər, belə cavab verə bilərəm ki, digital pinlərdə, adi digital pinlərdə gələn enerji ya high ya da low olarkən PVM pinlərdə biz bunu artırıb azalda bilirik. 0-dan 255 arası dəyərlər verməklə biz bunu artırıb azalda bilirik. Burada PVM pinlərdən birini seçirəm, 3-ü seçirəm. Artıq bu PVM pin üçün mən analog write funksiyasını istifadə edə bilərəm. Gəlirəm kod bölməmə. Başlayıram bir dənə kod yazıram. Kodlayıram buranı. Ay, yorğunçuluq. Bayağı bir yorğunçuluq. Define LED 3 pin mod LED output. Baxın, əziz yoldaşlar. Bura write. Write. Nə? LED nə? 1 delay gözləmə deməkdir yoldaşlar. Yuxarıda yazılan kodu gözlədir. Nə qədər gözlədəsən 1 saniyə gözlədəndən. Delay min və digital write LED 0 yəni 0 low mənasına 1 high mənasına gəlir. Delay min. Bunu digital write-dan yazıram. Baxın görün nə olur. Yanır. Bir saniyə yanılı qalır. Bir saniyə sönülü qalır. Bir saniyə yanılı qalır. Bir saniyə də sönülü qalır. Bu normaldır. Yəni digital write-dan istifadə edərkən bunu eləmək normaldır. İndi bunu bir gəlin. Komenti alaq. Ki analog write-dan yazacağım. İndi aradakı fərqi görə bilərsiniz deyə. Analog write PVM pinlərə məlumat yazdırmaq üçün istifadə olunan bir funksiyadır Arduino'da. Burası 0 da yaza bilərəm. 5 də yaza bilərəm. 20 də yazaram. 80 də yazaram. 130 nə bilim 6 da yazaram. 200 də yazaram və maksimum 255 yazaram. Eyni şeyi gəlin digital write-dan elədiyimi gəlirəm. Burada eləyirəm. Necə eləyəcəm? 255 maksimum hal deməkdir. Duty cycle. Bəziləri tapşırıq edən zaman duty cycle haqqında məlumat almışdılar. O duty cycle burada istifadə olunacaq. LED 0 verirəm. Play min verirəm. Bir saniyə yanına qalır, bir saniyə sonra qalır. Bir saniyə yandı, bir saniyə söndü. İndi baxın, közərməyə bir dənə fikir verin. Baxın, analog write ya da belə deyək də, bunda şey alaq. Comment alaq. İndi başqa bir şey göstərəcəm. Bayaq dedim ki, yəni, yorğunam. Düzgün fikirləşə bilmirəm bəzən. Səhv yazıram, biraz yubanma gedişim olur. Benim əz torumuzdan özür istəyirəm. Analog write. LED. Misal üçün 20 verəndə görə nə olacaq? LED-i 20 vaydan yandırırım. Bunu dəyişib 200 edirəm.
10 defa artırırım. Bayağıkçı şığınan için indici şığınan arasında farkı silebilirsiniz. Aradaki farkı silebiliriz. Bakın. Bir defa belentiğine yanır. Ha. İndi. Dikkatle bakın. Bunu 200 ederim. İndinize yanır. Görebilirsin bunu. Yoksa olup yazmamız var. Böyle. Özür özümüz dup yaratabilir mi? While sağ olun, teşekkürler. Size sağ olun, sağ olun, sağ olun. Ya da while for'la teşekkürler. Yani bakın, void loop'un içerisinde yazılan kod onsuz da loop demekti. Ama tabii ki de hususi loop'lar var. Yani burada da while var. Do while var. For var. Burada da var. Yani hususi bir loop yaratmak istiyorsanız tabii ki onlardan istifade edebilirsiniz. Hatta gelin burada yaratalım. Yani göstereyim sadece bilesin. For yazıram. Bir tane integer yaratıram burada. Integer tipinde bir değişken yaratıram. Diyelim bu sıfır olsun. Sonra dedim bu sıfırdan gidecek 255'e kadar 255'e daxil olmam. Ya 255 beraber yani i kiçikdir beraber 255 yazmalıyım ya da i kiçikdir 256 yazmalıyım. Aydındır. Bir tane de i plus plus. Bu ne demekti? Bəs i'ni bir byte artır. Her defasında bir byte artır. Ve gelirim bu 200'ün yerine bakın formda kod skopu var gördüğünüz gibi. i yazıram. Görün ne oldu? Ne baş verecek? Bir dakika diyeyim. Bir dakika diyeyim. Tezden yoklayalım. Tez bazı olur bu. Bir dakika. Bir de böyle yazalım. For int j beraberdir. Beraber 0, 255, 255, 255 j bölüktür. Beraber göbeği beraber 0'dan ve j minus minus. Bunu çok takmayın ya, başa düşmeyebilirsiniz. Normalde kesmemişim çünkü. Let j. Bir defa artı bir defa azalacak. Niye işlemi çıkıyor? Normalde artmalıdır, azalmalıdır. Artmalıdır, azalmalıdır. Artmalıdır, azalmalıdır. Ama bu gelmir. Belki de simülasyon da gelmir ama real life'da ben yoklamışım işleyip. Yani eyniyle kaydak bu meseleye. Ben bir de analog write'ı tezden bir de göstereyim size ki yani çözermeni şeyler. Bakın analog write'da bir yazır abi. Bundan bir işte demiştim. Bir yazır abi. Çok cüzi bir. Yani normalde real lahiyede bu boyda yanmır. Bunundan kat kat azın yanır. Bunu götürüp 100 yazır abi. Aradaki farkı silebilirsiniz. 255 yazıram maksimum yazıram. Aradaki fark ise olur. Kod sefti. Nerede koddaki olabilir sefim. Kaytara bak. Nerede koddaki int i. Unlock write i. 255'ten 0'a kadar azaldı azaldı git. Koddaki sef nerede? Ben görmüyorum. Görebilmiyorum daha doğrusu. Başka kodun sef olduğunu düşünen bilen var mı? Düşünen var mı daha doğrusu? Düşünebilen yok da mı düşünebilir? Düşünme kabiliyeti tam da. Düşünen var mı?
Yoktu diyesin. Yani sıfır olsun, bir olsun, iki olsun, üç olsun, dört olsun. Bu devam edersin. Sonra 255'ten başlasın. Sıfıra kadar azalabilirsin. Neyse. Kapasite. Ha, buradaki farkı gördünüz de. Gözünüzde. Analog writing indi meselesini tuttuksa, bakın ben digital write'dan bunu eləyə bilmirəm ha. Digital write'ı ya 0 verə bilirəm ya 1 verə bilirəm. Getirin bura ne bileyim 10 yazım, 20 yazım, 150 yazım, 240 yazım olmur. O çalışmaz. Gəlin bir de buna bakayım. Bakın bunu debug eləyəcəm. 3 tane dəyişənimiz var. Biri led'di, biri brightness'dı, biri fade amount. Bu 3 tane dəyişən qabağında komentlə yazılıb. 9 heç məlum məsələ pi, hansı pinə qoşulduğu yazılıb. Brightness bunun necə közərdiyindən söhbət gedir. Közərmə qabiliyyətindən söhbət gedir. Fade amount da onu közərdən şeyin vahididir. Belə deyək. Normal məsələn pin mod LED output bundan haqqında danışmışıq. LED pininə, LED-inci pinə output verir, çıxış verir. Analog write LED brightness qədər yazdırır. Brightness nədir? Sıfırdır. Ha? Sıfır qədər yazdırır. Sonra neyinir? Brightness bərabərdir brightness plus fade amount. Bunu keçən dərsimizdə biz keçmişdik. X bərabərdir x plus y yazırdıq. Yəni x-i y qədər artırıb x-ə bərabər edirdik. Burada da brightness-ı amount qədər artırıb brightness-ə bərabər edirik. Nədir burada? 0 idi, oldu 5. Niyə 0? Üstə gəlinsin 5 bərabərdir 5. Həmin 5-i də brightness-ə yazdırır. Sonra brightness axırıncı dəfə neçə olub? 5 olub. Fade amount da standart 5-dir, dəyişmədən qalır. Fade amount da 5-dir. 5 idi brightness axırıncı dəfə. Üstünə bir dənə 5 gəldi, oldu 10. Sonra brightness bərabərdir. 10 üstə gəlinsin. 5 oldu 15. Sonra brightness bərabərdir. 15 üstə gəlinsin. 5 bərabərdir 20. Bunun haqqında bir problem var mı, əziz yoldaşlar? Anlaşılmayan nəsə var. Keçən dərsdə də demişdim. Yoxdur deyə qəbul edir. İndi burada if var. If nədir? Deyir ki, əgər brightness sıfırdan kiçiyi bərabər olsa və ya bax, və ya 255-dən böyük bərabər olsa fade amount'ı mənfi 5'e çevirir. Yəni artıq artar da yox, azal azal gedəcək. Niyə? Baxın, debug edirəm. LED-i sıfır qədər yandırır. Sonra brightness'ı 5'e bərabər edir. If'in içine bakır. Şartlar doğrudur mu? Xeyr. 5 ne sıfırdan küçük beraberdi, ne de 255'ten büyük beraberdi. Onda neyini yiyecek? Tezden kaydır analog write'a. Elə. Bak. Tezden kaydır analog write'a. Analog write brightness. LED brightness. Brightness aklınıza benden neyse olur? 5 olur. LED'imi 5 kadar yandırır. Sonra brightness beraberdi. 5 plus 5. Neyse 10. Bakır görür. 10. Ondan sıfırdan kiçik bərabər mi? Xeyr. 10 255'ten böyük bərabər. Xeyr. Onu təzədən qaydır analog write'a. LED'i 10 qədər yandırır. Sonra brightness'ı 10 plus 5, 15'e bərabər edir. Sonra baxa görür 15 sıfırdan kiçik bərabər mi? Xeyr. Və yaxud da ki 15 255'ten böyük bərabər mi? Xeyr. Onda LED'i 15 qədər yandırır. Bu ardıcıllıqda bir problem olan var mı? Yoxdur. Başqa problem olan varsa əlini qaldıra bilər, çıxta yaza bilər, səsini açıb deyə bilər. Yoxdur kimi qəbul edirəm. Dərsdə 11 nəfər kimi. Tamam. Açıq buranı təzə. Aha. Baxın. Bu debugda problem yoxdur. Sağ. Tutalım. Qaldı nə bilim 200, 205, 210, 250, ta ki 255 oldu. Brightness 255.
Gəlir baxı görür sıfırdan kiçik bərabərdir mi? Xeyr. Və ya 255-dən böyük bərabərdir mi? Bəli. Şərtlərdən ən az biri doğrudur mu? Bəli, doğrudur. Onda bu kutuskopun içərisinə girəcək. Onda nə edəcək? Fade amount bərabərdir mənfi 5. Artıq bərabərin sağına bir verilən kimi, data kimi, məlumat kimi baxacaq. Və məlumatımız bizdə nə idi? Fade amount 5 idi. Qabağına bir dənə mənfi addı oldu nə? Mənfi 5. Onda bundan sonra fade amount artıq bizim üçün mənfi 5-dir. Təzədən başlayır koda. Analog write LED 255 qədər yandırır. Sonra baxır görür. Brightness bərabərdir 255. Üstə gəlinsin mənfi 5. Yəni 5 qədər azaltmaq. Yəni çıxılsın 5. Plus minus bir dənə mənfi verir. 255 üstə gəlinsin mənfi 5 250 baxır görür şərtlər doğrudur mu? Nə 0-dan kiçik bərabərdir, nə 255-dən böyük bərabərdir. Onu da bura keçməyəcək. Təzədən qayıdacaq. Analog write LED 250 qədər yandıracaq. Sonra brightness bərabərdir 250 çıxılsın 5 ya da üstə gəlinsin mənfi 5 245 şərt düzgün gəlməyəcək. Təzədən baxacaq. LED 245 qədər yandıracaq. Sonra brightness bərabərdir 245 üstə gəlinsin mənfi 5 olacaq. 240 şərt düzgün gəlməyəcək. Belə 0-a qədər çatacaq. Təzədən 0-da da fade amount bərabərdir mənfi mənfi 5. O da olacaq müsbət 5. Təzədən əvvəlki vəziyyət. Brightness bərabərdir 0 üstə gəlinsin 5. Sonra brightness bərabərdir 5 üstə gəlinsin 5. 10 qədər, 5 qədər, 15 qədər, 20 qədər, 25 qədər. Ta 255-ə qədər yandıracaq. Sonra azalda gedəcək brightness-ı. 10 azaltmaq üçün də fade amount-u mənfiyə çevriləcək. Bu qədər. Problem olan var mı? Sual olan var mı? İzah çatmadı mənə deyən var mı? Mən anlamadım. Təzədən izah elə mənə. Deyən var mı? Xeyr. Başqa? Cavab gəlmirsə bunu aydın deyə qəbul edirəm. Tamam. Gözəl. Bu qədər deyə düşünürəm. Yəni, deyə biləcəyim bir şey var mı? Deyə yadıma salmaq istəyirəm, amma nəsə yoxdur deyə yadıma qalır. Yəni, başqa nəsə izah etməyəcəm deyəsən. Məncə, bugünlük bu qədər. Sualınız varsa buyurun. Tapşırıq verirsinizmi? Maraqlı sual. Tapşırıq vermək istəyirəm. Açıqı keçən dərs tapşırıq vermişəm. Pull up və pull down fərqini izah etmək və pull up ilə bir dövrə qurmaq. Button dövrəsi qurmaq. LED buttonla LED yandırmaq dövrəsi. Başqa mən sizə nə göstərə bilərəm? Potensiometr göstərə bilərəm, hə? Map funksiya keçə bilərəm, potensiometr göstərə bilərəm. Göstərim mi? Potensiometr istəyirsiniz? Yoxsa yoruldunuz, sıxıldınız, bezdiniz, tərk eləmək istəyirsiniz mənə? Tək qoymaq istəyirsiniz bəlkə. Yəni, yorulmuşsunuzsa, qalsın gələn dərsə, yorulmamışsınızsa mən keçim. Məncə problem deyil. Bugünlük bu qədər məncə bəsdir. Gələn dərsə, məncə də gələn dərsə. Onsuz da ki, yorulmuşam danışmaqdan. Bəli, yorulmuşam məndə çıxı. Heç nəzidir. Bugünlük bu qədər. Bu kodu sizə göndərməyəcəm. Çünki Arduino ID də var. Examples təzdən göstərim. Baxın, gəlirsiniz burada file səsinə. Fail hissəsinə examples-lar və ən birinci basics-dən gəlir buradan fade. Fade açılır. Bu qədər. Sualınız varsa, buyurun, yoxdursa. Tapşırıq prosesi bilmirəm də tapşırıq verilmişsə. Yəni, baxın da, yəni, nə ilə məşğul olmaqsa olun. Onsuz da tapşırıq var. Yəni, boş qalmırsınız. Right. Onsuz da tapşırıq var. Həm də sizi çox yormaq istəmirəm.
Varsa sualınız buyurun, yoksa çıkabilirsiniz. Hamıza uğurlarız bir an. Teşekkür ederim bir daha dersi. Hoşçakalın. Minnettarım. Vakti harcadığınız için.